50 nəfərdən, 50 kişidən artıq bir bizim siyahımız var. Və o siyahı üzrə danışıqlar aparılır. Biz bir model seçməliyik, hangisində bütün ölkədə futbol klubları bir modelle yaşasın. Bizdə bir klub İspan modeline oynayır, öbürsü klub Alman modeline oynayır. Yığma komanda Alman modeline məşq eləyir, amma hansı bir klub İngiliz modeli. O da məşqçi o klublardan yığmaya, futbolçular yığanda onlar üzləşə bilmirlər. Bu sistemi biz əsas odur ki, tapmalıyıq və o sistemi bilən məşqçi, Alman mı, Harvat, Türk mü, hansı gələk, o sistemi gələk qursun və bu bir illə yox, illərə, çocuklardan başlayaraq daha bu gelsin qabağa.